Gedib bir yerdə yemək yiyir, çəkir qoyur. O birisi də yarışa girib, o da sabah bir başqa yaxşı yerə gedir. O da orada bir şəkil çəkir, paylaşır. Bir-birinə yarışa gediblər. Ev alır, paylaşır, maşın alır, paylaşır. Bilmirəm bunu özü üçün alıb, ya başqaları görsün deyə alıb. Sanki bizdə elə bir çatışmamazlıq var. Özümüzü mənəvi baxımından zənginləşdirə bilmirik. Başlayırıq əşyalarla özümüzü doldurmağa, özümüzü tamamlamağa. Paylaşsın ki, qoy cəmat görsün ki, bunda o var, bunda bu var. Telefonu bundandır, paltarı bundandır, istirahəti bundan. Sanki öz daxilimizdə mənəvi o qədər boşluq var və doldura bilmirik ki, başlayırıq kənardan əşyalarla, cəmata o əşyalarımızı göstərməklə, sanki şəxsiyyətimizi göstərmək istəyir. Elə bilirik, onları göstərsək, biz kamil bir şəxsiyyət kimi tanınacaq. Allah deyir, nəfisə çatmaq üçün çalış, daşa, dəmirə çatmaq üçün niyə bunun üzərində çalışırsan?